Dəyərli izləyicilər, növbəti bir mənzil çəkilişindəyik. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində yeni tikili 16 mərtəbəli binadır. Mənzilimiz 8-ci mərtəbədə yerləşir. Qonaq otağından təqdimata başladıq. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksi Heydər Parkı ilə üzbəüz yerləşən elit bir kompleksdir. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Qiymətə salon bölməsində qeyd ediləcək. Qanuni 2 otaqlı bir mənzildir. Bütün kommunallar mövcuddur. Gir yaşa bir mənzildir. Hər bir əşya var. İnternetlə belə qurulub. Giriş hissə isti döşəmədir. Bura sanitar qovşağımızdır. Tam təchizatlıdır. Qanuni 2 otaqlı bir mənzildir. Burada bizim yataq otağımızdır. Yataq dəsti çox rahatlıqla yerləşib. Bütün əşyalar təzədir və qiymətə daxildir. Qanuni 2 otaqlı bir mənzildir. Binanın geniş həyət bacası, hər bir şəraiti var. Bura mənzilimizin mətbəxidir. Mətbəx məqamilə yeni qurulub. Bütün əşyalar var. Mənzildə yaşamaq üçün mətbəxdən eyvana çıxış var. Mənzildə istilik sistemi kombidir. Kombi aparatı eyvanda yerləşir. Buyurun, bu da həyətinə olan baxışı. Mənzil haqqında ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Videonu bəyən, rəylərinizi yazın. Satışda mənziliniz, mülkünüz varsa bizlərə müraciət edin. Satışına qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər. Sağ olun. Yeni çəkilişlərdə görüşənə qədər.